en esası budur. Biz özümüz değişeceğiz yerimizi. Bak bu dünyada varıq, bugün varıq. Ama sabah olmayacağı bizi hatırlayarlar ya yok. Bizim verişlerimize bakarlar. Sizi bizi izleyerler. Hatırlayarlar ya yok ama bir vaxt heç hatırlamayacaklar. Heç, belə deyim de, mən hatırlanmağa layık deyim. Hatırlanması o kadar insanlar var. Oxudular, oxuduz Hacı İmam Əli Əleyhisselamdan oxuduz. Onlar hatırlanmalıdır, həqiqətən onlar dünyaya ideal nümunə insanlardır. Əsas odur ki, sabit qədəm əqlimizdə, ağlımızda. Bəli, bəli, 4-5 dəqiqə civarında, 6 dəqiqə civarında əlavə edin, buyurun. Yekunlaşdıralım mövzusu. Əlbəttə, yenə deyirəm, bitirmək istəmirik bu verişi. Hacıdan doymadık. Biz eşq haqqında danışdıq, önəmli... Yani haradansa şahitler yadıma düştü bayağılarda. Birden de İslam şahitlerinden biri Şahid Dəyalimənin hatıratında, hatırlarında oxumuşdum. Yani bu sədaqət eşq məsələsində en önemli məsələdir. Bütün problemler, hətta ailələrdə, cəmiyyətlərdə, ictimada, sosioloji baxımdan da araşdırsan, fəlsəfədə da araşdırsan, bütün problemlerin başında sədaqətsizliyi dayanır. Yani bizə İmam Sadiq Əleyhisselam buyurur ki, üç halda sədaqətli olun. Eğer istəyirsinizsə, həm ilahi eşqdə, həm övlad eşqində, mal eşqində, hər nəyə yapışmışsınızsa, onda sabitliyi əldə eləmək istəyirsinizsə, üç halı əldən verməyin. Bir niyyətinizdə xalisliyi yaradın, sadiqliyi yaradın. Niyyətin saflığı eşqin göstəricisidir. İmam Sadiqin bir dənə qonağı var idi evində. Həzrət gecə səhərə kimi namaz qıldı, ibadət edə. Səhər namaz vaxtı qonaq deyir ki, gecə bütün gecəni narahat olmuşam, yata-yata. Deyirəm ki, mənim bütün ömrüm boşluqla keçib. Biz necə müsəlmanıq, insanlıq, siz hansı məqamdasınız? Siz səhərə kimi ibadət eləmişsiniz, itaat eləmişsiniz. Vay. Həzrət buyurur ki, narahat olma deyir. Sənin də xalis niyyətlə qəlbindən keçirdiyin, dilivə gətirdiyin bir söz var ki, mən gecəmin ibadətini oyla dəyişməyə razıyam. Vay, vay, vay. Deyir ki, mənim nə sözüm var, nə əməlim var? Deyir, gecə mən ibadət eləyəndə sən ayıldın, su tökdün, kuzədən içdin. İçəndən sonra qəlbindən xalis niyyətlə keçirdin ki, əla lənətillah, Allah lənət eləsin Hüseynin qatillərinə. O niyyəti ki, qəlbindən xalisliyinlə, eşqə, Hüseynə olan eşqinlə keçirdin, mən bütün əməllərimi verməyə hazıram, onu verməyə, müamilə eləyək. İmam Sadiqin əməli, ha, bizim əməlimiz yox. İmam Sadiq əməli. Yəni, insan sadiq olsun eşqinin niyyətində, bir. Yani eşkin niyyətində sadiq deyil. İnsan danışığında bunu əgər bizi izləyirlərsə, kimlərsə buna çox önəm versinlər. Yani bu verilişdən sonra Ramazanın sonudur. Özümüzə bir söz verək. Danışığımızda sadiq olaq. Bu Şəhid Dəyalimə deyir, mən universitetdə tələbə idim deyir. Tələbəli dönəmdə ustad dedi ki, bir semestr, ki 4 ay, 4 ay yarım davam edəcək. Bir dənə Allahla əhd bağlayın, düz danışasınız. Yalan danışmıyorsun. İçimizde öyle bir kişi var desin, ben düz danışacağım. 4 ay. Bir ömür yok, 4 ay desin. Bir elimi kaldırdım, dedim ben. Ben 4 ay, bu semestri ben yalan danışmayacağım. Heç vaxt. Səhər xatirələrində yazır. Səhər getdim, ustadı tapdım, dedim ki, ben səninlə olan əhdimi pozuram, sındırıram. Ben qala bilmirəm. Deyir, dedi, necə yalan, sən yalan danışırsan. Deyir, elə ben səndən ayrılan kimi yalan danışdım. Deyir, dedi, nə yalan danışdın? Dedim, səndən ayrılan kimi namaza getdim. Namaz qılırdım, dedim, İyyake na'budu və İyyake nəstəyin. Allaha dedim ki, ilahi, sənə ibadət eləyirəm yalnız və yalnız səndən kömək istəyirəm. O yalan idi. Mən birinci namazda yalan danışdım. Allah. Gördüm ki, mən düz danışmaq mümkün deyil. Mən elədiyim ibadətdə yalan danışıram. Rəbbimə deyirəm ki, ilahi, mən sənə ibadət eləyirəm. Oradan çıxıram, 50 nəfərə sayış eləyirəm. 50 nəfərə səcdə eləyirəm. Allahdan başqa bütün hamısından kömək istəyirəm. Evdən çıxanda deyirəm, gedim işimi filan kəs aşırar, filan kəs kömək eləyir. Allah ən sonuncu qapıdır mənim döyməyim üçün. Vay, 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 vay. Gördüm elə mən Rəbbimə yalan danışıram, qalmışdı insanlara. Gördüm, mümkün deyil. İnsan bir dənə özünə bu sözü versin, eşqimizdə sadiq olaq. Bu Allaha olan eşqimizdə də sədaqətlə davranaq. Niyyətimizdə, dilimizdə, danışığımızda, bir də əməlimizdə sədaqətimizi göstərək. İnşallah Allah bu Ramazanda bizi aqibət xeyirlərdən qərar versin və bizə bunu nəsib eləsin ki, bu üç dənə sədaqəti öz eşqimizdə biz qoruyaq inşallah. Amin. Dilimizdə, amin. Niyyətimizdə, əməlimizdə sadiqliyimizi göstərək, əməllərimizdə. Əməlimizlə batinimizdəki keçən xəyallarımız, arzularımız düz olsun. Danışdığımızla batinimizdəkilər düz olsun. Bunları inşallah bacaraq, canlandıraq, ondan sonra Allah bizə bir dənə qapı açacaq. Hiss eləyəcəyik. Sonuncu deyim, Vez Qərəni
ikinci xəlifənin zamanında danışırdılar, peyğəmbərin hansı dişi sındı? Deyirdilər, hamı deyirdi bu dişi göstərdilər. Dedi bu dişi. Üveys dedi ki, yox. Peyğəmbərin göstərdi hansı dişi sındı. Allah. Dedilər, Üveys, sən peyğəmbəri görməmsən axı. Dedi mən qoyun otarırdım, sürümün yanında idim. Peyğəmbərin o dişi sınanda mənim o dişim sızıldadı. Sonra mənə dedilər ki, peyğəmbərin dişini sındırdılar. Bax, eşq budur. Eşq insanı yaxınlaşdırır. Yusuf Züleyxada da yazıbdır, Əbdürrəhman Cami. Züleyxa dedi, şallaqlayın Yusufu. Qul qapını bağladı, dedi, Züleyxa görmür ki, başladı şallağı yerə vurmağa. Sonra birdən yadına düşdü, açar baxar bədənində, rizq almayıb, məni yıxar bura. Bir dənə şallağı vurdu Züleyxaya, Yusufə, Züleyxa qapını açdı, girdi, sərdi, saxla. Elə bir ürəyimin başına vurdu. Bir elə bir dənə vurmuşam. Bu eşq insanları Allaha da belə yaxınlaşdırır. Əgər onu sevəriksə. Allah o sevgini bizə nəsib edəsin. Allah sizdən razı olsun. Qəlbimizi, ürəyimizi eşqlə doldurdu. Həqiqətən də sizin ikinizə də minnətdaram.